Suvarma sahəsində itkilərin azaldılması ən vacib problemlərdən biridir. Ən müasir texnologiyalar Azərbaycana gətirilməli, sudan səmərəli istifadə edilməlidir. Bunu Prezident İlham Əliyev, Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin yeni sədri Zaur Mikayılovu qəbul edərkən deyib. Çünki biz bundan sonra, necə deyərlər, dədə-baba usulu ilə meliorativ tədbirləri apara bilmərik. Dünyanın ən müasir texnologiyaları bu sahədə Azərbaycana gətirilməlidir. Sudan səmərəli istifadə edilməlidir. Bizdə mövcud olan problemlərdən biri də itkilərin böyük həcmdə olmasıdır. Və bu itkilər bəzi hallarda təbii xarakter alır, amma bəzi hallarda səhlənkarlıq ucbatından baş verir. Uçotun olmaması əlbəttə ki, bizim işimizi çətinləşdirir. Ona görə tam uçot aparılmalıdır. Bizim su anbarlarımıza daxil olan suyun həcmi və oradan çıxan suyun həcmi bu yaxın aylara qədər uçota alınmırdı. Və düzgün təhlil aparmaq üçün, proqnoz vermək üçün imkanımız yox idi. Ona görə itkilərin azaldılması ən vacib problemlərdən biridir. Kanalların təmiri və yenidən qurulması da önəmli vəzifələrdən biridir. Sovet vaxtında çəkilmiş kanalların böyük əksəriyyəti torpaq kanalları idi. Onların böyük hissəsi bugün də fəaliyyətdədir və əlbəttə ki, torpaq kanalları suyun istənilən həcmdə ötürülməsinə imkan vermir. İtkilər o cümlədən buna görə baş verir. Eyni zamanda torpağın şoranlaşmasına da gətirib çıxarır. Ona görə torpaq kanallardan biz canımızı qurtarmalıyıq. Ancaq bunun əvəzinə hansı texnologiyalar gətiriləcək, bunu artıq siz müəyyən etməlisiniz. Dünyanın bu sahədəki aparıcı şirkətləri ilə sıx təmaslar qurulmalıdır. İqlimi bizim iqlimimizə oxşar olan ölkələrin təcrübəsindən biz faydalanmalıyıq.